bizim günahlarımıza görə bizə cəza verməyə başlasa, o zaman yer üzündə bir dənə canlı qalmaz. Biz elə bilirik, biz günahsızıq. Amma otursaq, öz günahlarımızı axtarsaq hər gün. Bu hədisi mən demişəm, səhrada yol gedirlər səhabələrlə Peyğəmbər. Peyğəmbər deyir, odun yığın, od qalayaq, yemək pişirək. Səhabələr deyir ki, ya Rəsulallah, bu səhrada, ağacsız düzənlikdə, səhrada biz odun hardan tapaq? Peyğəmbər buyurur, hələ gedin, axtarın. Gedirlər, hərəsi biraz gətirirlər, böyük bir tonqal qalıyır. Peyğəmbər də hər işində istəyir insanları nəsihət eləsin. Baxır, deyir, insanın günahları da belədir. Belə zahirən bilinmir, amma görürsən, yığılanda üst-üstə bu qədər tonqal olur. İnsan günahını axtarmasa özü, elə bilər ki, yaxşı adamdır. Amma istəyirsən təcrübədən keçir, bir dənə dəftər götür əlvə, diqqətlə bax amma. Diqqətlə bax, gün ərzində danışdığın sözlərə, baxışlarına bax, əməllərə, getdiyin yerə, bütün hərəkətlərə diqqətlə bax, yaz gör günə nə qədər günah çıxır. Deyirsən, deyirlər filan kəs filandır. Deyirlər, bir adamın yalancılığına bu kifayətdir ki, hər eşitdiyini danışır. Deyirlər belədir, deyirlər elədir. Haqla batilin arası əleyhissalam burada 4 barmaqdır. 4 barmaq gözlə qulağın arasıdır. 4 barmaq haqla batilin arasıdır. Gözlə gördüyün haqdır, eşitdiyin batil. Mənası budur, həmişə batildir. Amma 90% hallarda eşitdiyin söz, görürsən bir mömin haqqında bir söz deyirlər. O ona nəql eləyir, bu buna nəql eləyir, bilmir ki, hamısının namı əməlinə bu günah yazılır. İnsan otursa özünə baxsa görər ki, çox günahları var. Amma o günahlara görə Allah cəza vermir. Niyə görə? Çünki İmam Zaman bizim aramızdadır. Əgər hüccət olmasaydı, İmam Zaman ağa olmasaydı, yer öz əhlini günahlarına görə udardı. Yer əhli məhv olardı, həlak olardı. Ədilə duasında var, onun vücudu ilə bütün ruzu alanlara Allah ruzu verir. Və onun vücudu ilə yerlər və göylər sabit qalır. Bu, əhl-i beytin vücududur. Və ikincisi buyurur, nə qədər sən onların arasında yoxsan, varsan, onlara əzab yetişməz və nə qədər istiğfar eləyirlər, tövbə eləyirlər. Allah onlara əzab verməz. Nə qədər ki, bunlar tövbə eləyirlər. Tövbə eləyə insan, hər gün tövbə eləyə, yatanda tövbə eləyə, hər an tövbə eləyə, hər vaxt yəni fürsət ola, yadına düşə, pis əməli yadına düşəndə insan tövbə eləyə, Allah onu bağışlayır ki, əzabları ondan uzaq eləyə. Özə tək özü üçün yox, başqaları üçün bağışlanmaq istəyir. De ilahə, məsələn, bu şəhərdə yaşayan insanların hamısını bağışla. Bu ölkədə yaşayan insanların hamısını bağışla. Dünyada olan müsəlmanları bağışla. Biri də ilahə, məni və Peyğəmbəri bağışla. Peyğəmbər buyurdu ki, Allahın rəhmətini niyə məhdudlaşdırırsan? Deyilən, ilahə, bütün möminlər və müsəlmanları bağışla. Dünyada, yer üzündə yaşayan bütün möminləri bağışla. Biz baxırıq hərdən, yuxarıdan aşağı baxırıq. O şərab içir, namaz qılmır, mən namaz qılıram. İnsanlara deyib, belə baxmıyor. Mömin olmaz, bir adamdan özün üstün bilərsə, hədisdə var. Gördüyü bir adamı özündən aşağı bilərsə, mömin olmaz. O şərab içir, namaz qılmır, sən namaz qılırsan, məsələn, ürəyində təkəbbür var. Heç bilinmir hansımız üstünü. Bilinmir Allahın yanında hansımızın dəyəri çox. O namaz qılmır, səxavətlidir, xərcləyir malından, sən namaz qılırsan, 1 manat xeyrin yoxdur. Heç bir fəqirə, heç bir ehtiyaclı adama, dinivə, imanıva, əqidivə. Hədis var ki, səxavətli kafir xəsis mömindən daha yaxındır cənnətə. O kafir ki, səxavətlidir, o mömin ki, xəsisdir, cənnətə hansı daha yaxındır? Səxavətli olan kafir. Mənası budur ki, yəni ürəyində səxavət xüsusiyyəti olan kafir hidayət olar. Amma xəsis olan mömin bilinmir ki, imanla ölər ya yox. O adam ki, malını xərcləyə bilmir. Ona görə ki, bu iman gətirməyib əslində Allaha. Bir adam ki, bilsə xərclədiyinin əvəzin 10 qat, 100 qat Allah verəcək, o xəsislik eləməz. Odur ki, insan bilmir ki, kimin qiyməti Allahın yanında nə qədərdir. Ona görə deyir, hər gördüyün adama, bax dinən bu məndən üstündür. Bilmirəm, bu mən eşitdiklərimi eşidib ya yox. Mən bildiklərimi bilir ya yox.
O bildiyinə nə qədər əməl eləyir, mən nə qədər əməl eləyirəm. O nisbətdə elə yəqin o məndən yaxşı adamdır. Gördüyün insanların hamısını üstün biləsən. Yəni, namaz qılmaqla hərdən biz elə bilirik ki, Allahın bizə borcu var. Da elə bilirik ki, biz ən yaxşı adamıq, cənnət bizim intizarımızdadır. Biri deyir, dedim, sən malından xərclə, bir alim deyirdi, bir nəfərə dedim ki, cənnətə getmək istəyirsənsə, fəqirlərə kömək elə, malından xərclə, dinivə xərclə. Dedi ki, ağa, mən cənnətə getməyin yolunu bilirəm, mənə yol göstərmə, mən özüm bir rahat yol tapmışam. Dedi, nə yoldur? Dedi, mən elə İmam Hüseyin ağaya əza saxlayıram, ağlayıram, o vasitə ilə cənnətə gedəcəm. Bəzən biz gəlib sinə vururuq, ağlayırıq, amma namaz qılmayan adam İmam Hüseyinə ehsan verir, belə də olur. Bəzən görürsən, məscidləri təmir eləyən, məscidlər tikdirən, xeyir işlər görən insanlar, mən burada çox görmüşəm, təcrübədən keçirmişik, yəni görmüşük, rastlaşmışıq, heç namaz qılmayan insanlar. Qiyamət günündə bunlar hüccət olacaq o namaz qılanlara ki, da deyir, namaz qılanda da başqa iş görmək lazımdır. O elə bilir ki, ibadəti yoxdur, ancaq bununla savaba yetişər. Mən namaz qılmamağı təbliğ eləmirəm burada. Məqsədim budur ki, həm namaz vacibdir, həm başqa əməllər vacibdir. Əhl-i Beyt ki, biz onlara bağlıyıq, həm gecə namazı qılırdı, həm malını infaq eləyirdi. Ömründə 3 dəfə İmam Həsən malının bütün var dövlətini toplayıb, yarısını Allah yolunda verib. Neçə dəfə olub var dövlətinin hamısını veriblər. Bütövlüyü Allah yolunda veriblər. Xanım Fatimə-i Zəhra həm şəhiddir, həm şəhid anasıdır, həm həyat yoldaşı şəhid olub, həm infaq eləyib, həm gəlinlik paltarını Allah yolunda ehsan eləyib, həm iftarını fəqirə verib, həm ibadət eləyəndə elə ibadət eləyib ki, Allah mələkləri ilə fəxr eləyib. Mömin budur ki, bütün bu cəhətlərdən kamil olar, bir cəhətdən kamil olmayan.